Zıfırlasaq, məhz bu gözəl bir binanı görəcəksiniz siz. Çünki bu, Ağdam rayonunda yerləşən, Quzanlı qəsəbəsində yerləşən Ağsaqqallar Şurasına aid olan bir binadır. Ağsaqqallar evi deyirlər, çünki bu binada məhz Ağsaqqallar otururlar, əyləşirlər, bir-biriyle söhbət edirlər məhz bu binada. Bu da Azərbaycanda bir işdir, çünki bildiyimiz qədərilə yalnız Ağdamda məhz belə Ağsaqqallar evi fəaliyyət göstərir, əziz dostlar. Salam Ağdamlı qaqam, salam Ağdamlı qaqam, salam Ağdamlı qaqam, salam Ağdamlı qaqam. Zəng edib 10 nəfərə, çıxacaqsız şəhərə, 3 mərtəbə çay evi, süfrə açılar səhərə. Qaymağı tamlı qaqam, salam Ağdamlı qaqam, salam Ağdamlı qaqam, salam Ağdamlı qaqam. Biz Ağdamda çəkilişimizi nə bir maşınla, nə də bir digər vasitə ilə yox, məhz velosipedlə davam edirik. Bu velosipedlə biz Ağdamı ən gözəl yerlərini sizə çəkib göstərəcəyik məhz bu gün, əziz dostlar. Bu günkü vlogumuz məhz Ağdamın Quzanlı qəsəbəsinə aid. Fireda siftə olub, ona rəhmət deyirik. Düşmənə zərbə vurub, ay intiqamlı qaqam, salam Ağdamlı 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 qaqam. Bəli, əziz dostlar, mən istədim ki, Heydər Əliyev mərkəzin daha da gözəl, geniş formada sizə təqdim edeyim. Bu gözəl bina həqiqətən də memari xüsusiyyətlərə malikdir, çox özənlə tikilmiş bir binadır. Keçən il Prezident İlham Əliyev tərəfindən də məhz bu binanın açılışı gerçəkləşdi. Bəli, əziz dostlar, biz indi Heydər Əliyev mərkəzinin içərisinə gələcəyik. Görək bizi hansı maraqlı anlar gözləyir məhz Heydər Əliyev mərkəzinin içərisində. Amma qapı bağlandı. Yox, açıq. Gələk. Baxın. Həmən giriş qapısında məhz Heydər Əliyevin burada siz abidəsini görürsünüz. Əziz dostlar, deməli burada xüsusi bir gürşə var, hansı ki bu gürşə məhz aprel döyüşlərində bildiyiniz kimi Ağdamada düşmən tərəfindən raket və digər minatan mərmilər atılmışdı. Bəzi kəndlərə var ki, hansı ki Sarcalda yerləşən kəndə məhz gördüyünüz kimi bu məktəbə deməli bomba, raket mi deyək, bomba mı deyək, yəni düşmüşdü, mərmi düşmüşdü və ona görə də bu məktəb tamamilə dağılmışdı. Eyni zamanda deməli bu gürşədə siz malqaraya dəyən ziyanı da görə bilərsiniz. Eyni zamanda burada hansı ki şəxsi bir maşın var, o da güllə baran edilmişdi. Həmin kadrlarda məhz deməli Ağdam rayonu mərkəzində yerləşən, Quzanlıda yerləşən Heydər Əliyev mərkəzində xüsusi bu deməli gürşədə sərgilənir, əziz dostlar. Bu isə bayrağımız Lələtəpədə gördüyünüz kimi dalğalanır. Həmin deməli kadrları əks etdirən foto nümayiş etdirilib burada. Və eyni zamanda burada daha sonra ermənilər tərəfindən deməli Azərbaycan Silahlı Qüvvələri düşmənə sarsıdığı zərbələr endirilibdir. Həmin zərbədən siz deməli kadrlar burada görürsünüz və eyni zamanda düşmənin erməni əsgərlərinin deməli döyüş meydanında atıb qastığı hərbi texnikalar ələ keçirilib. Aprelin 13-ü 2016-cı ildə həmin kadrlarda məhz burada siz əldə edə bilərsiniz və cənab prezidentin Cəfəyanı zonaya, Füzuli rayonuna
noyabrın 12-sində etdiyi səfərdən görüntülər də burada əks olunubdur və eyni zamanda hərbidə yüksək xidmətlər göstərmiş, deməli əskər zabit gizir heyətinə verdiyi hədiyələr öz əksini tapıb bu Tərtər rayonundan olan görüntülərdə əziz dostlar. Görüntülərdə isə əziz dostlar, aprel döyüşlərində prezidentin 2016-cı ildə mayın 1-də Tərtər rayonuna etdiyi səfərdir. Qoca qadınla görüş keçirib və Tərtər rayonunda mayın 1-də xanım Mehriban Əliyeva idi. Bəli əziz dostlar, indi biz ikinci mərtəbəyə qalxırıq, hansı ki Heydəliyə mərkəzində görə ikinci mərtəbədə nələr var, hansı otaqlar var, məhz siz burada da görə sizə nəyə çəkib göstərə biləcəyik məhz ikinci mərtəbə. Baxaq görək nələr var burada. Aha, bir dənə böyük konferans zalı var əziz dostlar. Baxın, mühüm tədbirlərin keçirildiyi konferans zalı var məhz Heydəliyə mərkəzində, hansı ki ölkəni maraqlı tədbirlər olanda Ağdam rayonu üzrə burada təşkil edilir məhz Cənab Raquf Məhmədovun sədrliyi ilə keçirilən konferanslar. Əziz dostlar, indi biz konferans zalından çıxanda, deməli burada rəsim studiyası da var, baxın. Rəsim studiyası. Daxil oluruq rəsim studiyasına. Burada da, deməli, maraqlı rəsim əsərlərinin siz şahidi ola bilərsiniz, əziz dostlar. Baxın, bir-birinə maraqlı rəsim əsərləri var burada. Ahora sigo cantando y sigo gozando. Yo sigo cantando y sigo gozando. Dostlar, biz bu otaqdan da çıxırıq və buradan da çox maraqlı bir divarda əsər var. Elə düz rəsim qaleriyasının, rəsim studiyasının yanında. Baxın, ikinci mərtəbə necə maraqlı. Bəli, əziz dostlar, çalışdığımız qədər Heydərliyə mərkəzində maraqlı görüntüləri sizə göstərdik. Bu isə bizim velosipedimiz. Yolumuza davam edirik. Görək başqa hansı məkandan sizə özəl görüntüləri göstərəcəyik məhz Ağdamdan.
Bəli, dostlar, bizim Ağdam çəkilişimizin sonuncu dayanacağı məhz Avon Parfümeriyası. Gəlin görək orada nələr var. Bugün Ağdamda ən böyük parfümeriyadır Avon Parfümeriyası. Görək orada nələr satır, əziz dostlar. Buyurun, yaxınlaşırıq. Avon Parfümeriyasında siz bir-birinə maraqlı, həqiqətən də çox gözəl hədiyəlikləri deməli əldə edə bilərsiniz. Mişqaları indi çəksinlər, bu yumuşaq mişqaları çəksinlər məhz bizim operatorumuz. Bəli, burada həm uşaq aləmi, həm mişqalar, eyni zamanda burada parfümeriyada fəaliyyət göstərir, kosmetik vasitələr satılır Avon Parfümeriyası. İndi kameraman yaxınlaşdım, burada gümüş də var. Hansı ki, biz Avon Parfümeriyasında həm gümüş, həm də bujiteriya, deməli, burada ala bilərik Avon Parfümeriyasında. Eyni zamanda xanımlar üçün hər növ rəng sant rəngləri də biz Avon Parfümeriyasını əldə edə bilərik. Bu gözəl stendi var Avon Parfümeriyasının. Məhz Cistelinianın deməli malları sərgilənir burada. Şampunlar, kremlər, kosmetoloji vasitələr sərgilənir əziz dostlar. Burada da gördüyünüz kimi Ağdamın ən böyük parfümeriyasında istənilən növ rəng sistemi. İndi orada da biz görürük həm deməli fenlər, sat rəngləri və eyni zamanda biraz yaxınlaşsaq burada hər növ biz deməli suvenirləri də Avon Parfümeriyasını əldə edə bilərik. Biraz kameranı bu tərəfə çöndərsək biz burada maraqlı deməli saatları da, eyni zamanda kişi, qadın parfümeri vasitələri, kosmetoloji vasitələri, eyni zamanda kaşlok sistemlərini də Avon Parfümeriyasından biz əldə edə bilərik. Bütün növ deməli krem ehtiyaclarını Ağdamlılar Avon Parfümeriyasında deməli görürlər, gəlib ehtiyaclarını burada ödəyirlər. Çünki həqiqətən də bütün növ ölkədə olan krem vasitələri, firmaları hamısı Avon Parfümeriyasında sərgilənir və eyni zamanda bilirsiniz ki, yay gəlir, bütün növ antiperspirant vasitələri də biz Avon Parfümeriyasından əldə edə bilərik. Bəli, biz bugün Renat müəllimin xahişi ilə Ağdam verilişimizin sonunda məhz Avon Parfümeriyasında ziyarət etmiş olduq, əziz dostlar. Növbəti vlogumuzda inşallah görüşəcəyik. Hələlik bugün Ağdamdan bu qədər. Özünüzdə müğayyət olun. Maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.